Salam dostlar, bugünkü dərsimizdə mən sizə fotoqraflar və videoqraflar üçün çox vacib olan qanunlardan biri olan üçlər qanunu haqqında danışacağım. Üçlər qanunu nədir? Üçlər qanunu kompozisiyanın ən əsas və ən çox istifadə edilən qanunlarından biridir. Bu qanunu izlədiyimiz filmlərin, reklamların, kliplərin, hətta animasiyaların demək olar ki, hamısında görmüşsünüz. Üçlər qanunu yalnız filmlərdə yox, həmçinin fotoqrafiyada, dizaynerlikdə də çox yayılan və bilinən qanundur. Bu qanunu anlamaq isə çox asandır. Bunun üçün ekranı xəyali olaraq iki şaqili və iki üfüqi xətt ilə ayırın və izləyicinin baxmağını, diqqət yetirməsini istədiyiniz və ya şüuraltı təsir formalaşdırmaq istədiyiniz obrazı, əşyanı, binanı və s. çəkdiyiniz xətlərin üstünə və ya kəsişmə nöqtələrinə yerləşdirin. Çünki insan gözü baxdığı görüntüdə ilk olaraq bu kəsişmə nöqtələrinə diqqət yetirir. Bu qaydanı edərkən ilk diqqət etməli olduğunuz şey xətlərin düzgünlüyüdür. Bunun üçün çəkilişinizdə ştativdən istifadə edə bilərsiniz. Ştativlərin üstündə olan maye tərəzi ilə kameranın düzlüyünü tənzimləyə bilərsiniz. Eyni zamanda kameralarda monitorda olan tərəzidən də istifadə edə bilərsiniz. Əgər yanınızda ştativ yoxdursa və kameranızda bu tərəzi funksiyası yoxdursa, o zaman çəkdiyiniz məkandakı binaların, parkların xətlərinə diqqət edin. Onların düz olmasına çalışın. Hər hansı bir obrazı və ya obyekti çəkərkən onu şaquli xətlərdən birinin üstünə yerləşdirin. Arxa fonun üfüq xəttini isə sizin xəyali üfüq xəttinin aşağısı ilə eyni olmasına çalışın. Bu zaman çəkdiyiniz görüntülər çox səliqəli və qaydaya uyğun olacaq. Əgər videoların davamlı olmağını istəyirsinizsə və yararlı olduğunu düşünürsünüzsə, paylaşmağı və abunə olmağı unutmayın. Əgər hər hansı bir sualınız və ya təklifiniz varsa, rəy bölməsində yaza bilərsiniz. Növbəti dərsdə görüşünə qədər hələlik.